Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Uşaq pulu adlanan ödəniş isə xüsusən yeni doğulan və yeni yetmə yaşına çatmayan uşaqlı ailələrə edilən yardımdır. Azərbaycanda uşaq pulunun verilməsi hələ də aktual olaraq qalır. Bəzi Azərbaycanda ailə başçısını itirmiş ailələrə uşaq pulu bərpa edilə bilərmi? Məsələ ilə bağlı iqtisadçı ekspert Rəşad Həsənov Son Xəbər Azad açıqlamasında bildirir ki, ümumiyyətlə uşaq pulu məsələsinə indiki halda hökumətin yanaşması ictimai tələblə uzlaşmır. Uşaq pulunun geri qaytarılması ən azından gələcək üçün mümkünsüz görünür. Amma nəzərə almaq lazımdır ki, ailə başçısını itirmiş və müəyyən az gəlirli həssas sosial qruplar üçün müxtəlif mexanizmlər vasitəsilə müəyyən ödənişlər edilir. Bununla yanaşı sosial müavinətlər verilir. Bura həm ünvanlı sosial yardım mexanizmindən istifadəni, həm də ailə başçısının itirməyə görə pensiyanın təyin edilməsini nümunə göstərmək olar. O cümlədən 18-23 yaşına çatmamış və ali təhsil alan övladları olan ailələrə münasibətdə sosial müavinətin göstərilməsini aid etmək olar. Ekspertin sözlərinə görə, hökumət müəyyən mənada düşünür ki, bu mexanizmlər müvafiq çatışmamazlığı aradan qaldırır. Amma təbii ki, bizim bu istiqamətdə konkret təkliflərimiz var.